Babalarımız 1000 illər öncə Göyçədə yurt salaraq ocaq qaladılar, nəsil artırdılar. Göyçə torpağında toxum kimi göyərdilər, Göyçənin bir hissəsinə döndülər. Tarix boyu bu doğma yurda babaların əmanəti kimi baxdılar və şərəflə qorudular. Qayalarında, daşlarında öz əbədiyyət izlərini qoydular. Nəsillər bir-birlərini əvəz etdikcə Göyçənin torpaq köynəyindən o torpağın adına layiq böyük ərlər, ərənlər, ulu sənətkarlar yetişdi. Tariximizdə salnamələr yazdılar, mənəvi varlığımızın qorunmasına xidmət elədilər. Göyçə zaman-zaman neçə Dədə Qorqudlar, ulu Ələsgərlər, ustad allılar, miskin abdallar yetişdirdi. Onlar əbədi olaraq dumduru bulaq suyu kimi bu torpağa hopdular. Siyah zülfün dal gərdənə hörəsən, əl uzadıb qönçə gülün dərəsən, istəsən ki Ələsgəri görəsən, Göyçə mahalıdır mahalım mənim deyən Dədə Ələsgərin ünvanı Göyçə mahalında ozanam, aşığam deyib meydana girmək hər sənətkara qismət oldu. Belə bir qarbaş saydı şüfürləri. Ay bir qarbaş saydı şüfürləri. Çox səni təksinən qaləyərəm. Qalay gözəl qalay. Benim İran eylərəm o gülbili. O elf gəldi qaləyərəm. Mən qalay. Bivəfanın, müxənnətin, nakəsin, doğru sözün, düz ilqarın görmədim. Namərdin dünyada çox çəkdim bəhsin, namusun, qeyrətin, arın görmədim. Namərdi özümə dost eylədim, yolunda canıma çox qəsd eylədim. Söyüddən bağ saldım, peyvəst eylədim, almasın, heyvasın, narın görmədim. Nəfs aldatdı, hər yetənə xan dedim. Bihuda kollara gülüstan dedim, əbəs yerə bivəfaya can dedim. Zəhmətin çox çəkdim, kanın görmədim. Huşum çaşdı, düşdüm olmaz oyuna, yetmədim gözəlin əsil soyuna. Aşıq oldum simasına, boyuna, hayf ki kamalda dərin görmədim. Ələsgər, elmində olma nabələt, doğru söylə, sözün çıxmasın qələt. Şahiddə iman yox, bəydə ədalət, qazilərin düz bazarın görmədim. Ələsgər elminə bələd olan, Ələsgər bulağından su içən, öz zamanının ustad aşıqlarından biri Fəthullah Göyçəli elə el sənətkarlarındandır ki, təkcə Göyçə Aşıq Məktəbinin davamçısı deyil, sinəsində azman sənətkarların nəfəsini yaşadan, barmaqla sayıla bilən 5-3 ustaddan biridir. Yusuf Güzərin, çox səni kimsinlə qal eylərəm mən. Zülüm əli ilə səni çəkdirəm dara, o əlif qəddini dal eylərəm mən. Aşıqalı dedi ki, Əlmana denən, valla səndə aşıqlı siması yoxdur, amma xətrinə dəymirəm qadınsan. Bəyənmirsən mənim kimi aşığı, çox səni kimsin, bala qal eylərəm mən. Əlindən alacam telli sazımı aparıb özümə, mal eylərəm mən.
Əvvələ sir vermə nadana, sir vermə yada. Baxtınızdır dünyayın nəyə gedayım. 18 şehirdim vardı Şahzadeyi. 18 şehirdim vardı Şahzade. Senden onlara kul eylereyim. Aman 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 kadar zanayım. Aşıq Fəthullah deyiləndə mənim yadıma Göyçənin ustad aşığı, ağsaqqalı, Ozanı, dədəsi, köhnə kişilərindən biri bir ustadı xatırlayıram. O Aşıq Fəthullah'ın ki, mən onun doğulduğu Nərmanlı kəndində olmuşam. 79-cu ildə. Ondan da əvvəl Bakıda tələbəli illərində Göyçədən olan dostlarım Aşıq Fəthullah'dan çox danışardılar. Sevə-sevə, sevilə-sevilə, ucala-ucala, ucalda-ucalda. Və hamımız çox gözəl bilirdi ki, aşıq sənətinin Məkkəsidir Göyçə. Və o Göyçənin çox qiymətli, çox hürvatlı, sənəti ucaldan, özünü ucaldan, gözəl sənətkarlarını görmüşəm. Onlardan biri də Aşıq Fəthullah idi. Mənim yadımdadır, Nərmanlı kəndinə biz gedəndə taxıl cəmisinin ikisindən gedirdik. O sümbüllər üzümüzə güldükcə ürəyimiz dağa dönürdü. O qədər gözəl idi oralar. Mənə gəlsən gənc demə, çoxdan ötüb gəncliyim. Heç olmayıb həyatda rahatlığım, dinçliyim. Şeirsiz keçən günüm, varlığımda heçliyim. Şeirimlə bahar ömrü, qış ömrü yaşamışam. Tağlan olmuş bostanın uraları məndədir. Dağ-dağ olmuş dağların sıraları məndədir. Dünyanın sağalmayan yaraları məndədir. Mən bir ömür içində 5 ömür yaşamışam. Bəzən vaxtım boş keçir, ömrü hədər vermişəm. Bəzən gül dodaqlara şən nəğmələr vermişəm. Məndən sevinç umana həsrət, yekə dərd vermişəm. Bir gözəl yanağımda yaş ömrü yaşamışam. İnadımla dağları yumşaldıb mum eylədim. Fikrimi, düşüncəmi sağlam toxum eylədim. Ağappaq vərəqləri qapqara şum eylədim. Mən əkinçi taleyi xış ömrü yaşamışam. Sonralar mən Aşıq Fəthullah'ı el məclislərində, dövlət məclislərində, dost məclislərində gördüm. Həmişə coşan, daşan, qaynayan, qalxıb inən, zili, bəmi, pəsi, endərməsi, döndərməsi yerində olan böyük sənətkar kimi onu xatırlayıram. Və şükürlər olsun Allaha ki, bugün mən onun 75 yaşınla bağlı söz deyirəm. Bu mənim üçün böyük şərəfdir. Çünki bilirsiniz ki, aşıq sənətinin Allahı Aşıq Ələsgərdir. Onun torpağında doğulan hər bir aşıq bizim üçün böyükdür. Çünki Ələsgər ətirli, Ali ətirli, Məmməd Söyün ətirli kişilərdir bunlar. Zodda Abdullah kimi kişilərdir bunlar. Bunların torpağında doğulmaq, böyümək, tərbiyələnmək, ustadlardan dərs almaq, ustadları eşitmək, ustad səviyyəsində yetişmək hər adama qismət olmur. O, Aşıq Fəthullah'a qismət olub. Ələsgər elmi Tanrı müqəddəsliyinin, saflığın, dağların, çiçəklərin, gözəllərin, gözəlliyin, sazın, sözün urfanı elmidir. Ələsgər elmi Nuhun hörmətindən əhli dilin, gövhər söz danışanın, meyli haqqa doğru yolu düz olanın,
məclislər zinəti, el yaraşığı olanın, siyah zülfün dal gərdəndə hörənin, ilqarı unutmayanın, imanı itirməyənin, ağıldan düz, kamaldan dərin olanın elmidir. Aşıq Fəthullah da bu elmdən bəhrələnib, ulu ustaddan mənəvi dərs alıb. Göyçə mahalının Yarpızlı kəndində imam olub. Mənim əlimə saz almağım, səsimə qulaq asıb 14 yaşımda o öyrədib sazı tutmağı filanı. Sonra biraz çalandan sonra özüm gəlmişəm Aşıq Mehdinin yanına. Mehdi qulu var idi, Aşıqalının şəhərdə olmuşdu. Ona qulluq eləmiş, çox adlı sanlı aşığı, çox. 2 il də onun yanında qaldım. Sonra gəldim Tarif kişinin yanına, Ələsgərin oğlu Tarif kişinin yanına, Aşıq Ələsgərin. 2 il də onun yanında qaldım. Mənim usta şilləmi o Ələsgər orağı vurub. Çünki o vaxtı belə idi də, demədilər ki, bərk vur ya falan vur. Yəni, məclisi ki, özün idarə eləməyi başarırdın. Az da olsa üstə gəlib belə vurur, deyir də bala, halal dinlə belə sənə oğul da icazə verirəm. İndi nəzir, indi elə şey, vallahi bu yeni yetmələrdə heç nə istəyirsə alırlar, nə falan elə ağlarına gələni görürsünüz, oxuyurlar falan elə. Mən 73-cü ildə radioya 3 hava verdim. Bir yaylaq şeirini vermişəm, Başsartil divdə oxumuşam, Göyçə oxumuşam, bir də Qəhrəman oxumuşam. İnan 5 dənə bəstəkar ora qol çəkdi. 5 dənə. Niyazi idi, bugünkü kimi yadımda, Süleyman Ələsgərov idi, Qara Qarayev idi. O kişi yadımdan çıxıb. 5 bəstəkar senzurada mən keçirdi, dedim onu radioya yazdırım. İstədim həsrəti boğub əlimlə, gəlib ayağına düşəm ay Göyçə. Biçimsiz, ülgüsüz keçdi günlərim, səninlə qutardı nəşəm, ay Göyçə. Qələmim korşalıb, ilham qalmayıb, məndə hər kişiyə inam qalmayıb, səmada süzməyə mahnam qalmayıb, qanadı qırılmış quşam, ay Göyçə. Səni darda gördüm, alışdım, yandım, özümü kimsəsiz, tək tənha sandım. Mən indi anladım, mən indi qandım, yox imiş Yunuslə qəşəm, ay Göyçə. Bir zarınc xəstəyəm, hökmüm bitibdi. Qurbatsız bir zaman gəlib yetibdi. Dönəlgə dönübdü, idim itibdi. Namərd gülləsinə tuşam, ay Göyçə. Köhnə əldən gedib, yox təzə eldar. Dözmür bu hillətə, mərəzə eldar. Düşübdü böhtana, qərəzə eldar. İndi ağlamaqdı peşəm, ay Göyçə. Fəthullah bütün klasik aşıq sənətindən, çağdaş aşıq sənətinin sintezini yarada bilən bir aşıq idi. İstər məclisin dərhal damarını tutur, görürdü ki, burada biraz oynaq havalar lazımdır. Burada məsələn istəyirlər ki, ciddi havalar lazımdır, deyək Koroğlu gözəlləmələr lazımdır. Onu oxuyurdu və onun darıcaq bir də baxırdı, görürdü ki, cavanlar bir şux havalar istəyir. Dərhal Fəthullah ona keçə bilirdi və onu ustalıqla yerinə yetirə bilirdi. Bugün də Fəthullahın səsi özünə məxsus gözəlliyi ilə seçilir. Qadir olan Allah yatırsın sana, kıyma etkili kardeşimin bir balasın, komşu balayısın, beypi alayısın, kalayım alayım, madrimin ayım. Eylahi bağışla yerine göğe, Eylahi bağışla yerine göğe, Hasan Hüseyin Kerbalasın, Soldu kana gelmeyin.
ustad şəhid ənənəsinə tabi olan, onun yaşayan özündə ilk öncə Aşıq Talıba qulluq edib və sonra İnək dağında o vaxtı çox gözəl bir kişi idi. Allah rəhmət eləsin, sinəsi dolu bir aşığımız var idi, Qəmbər kişi, Aşıq Qəmbər. Və belə ustadlardan eyni zamanda Göyçərin öz mühitindən, saz söz mühitindən qidalanan bir sənətkar və əlinə, sinəsinə sazı qoyub məclislər dolanan bir sənətkarın haqqı yox idi zəif aşıq olmağa. Yəni Göyçədə yaşayıb, əlinə saz alıb, mən aşığam deyənin haqqı yox idi ki, zəif olsun. Haqqı yox idi ki, layiqi olmadığı məclislərdə iştirak eləsin və sazı əlinə götürüb oxusun. Çox yüksək dərəcədə məclis aparmaq qabiliyyəti vardı Fəthullahın və indi də yəqin ki, bu elədir və zənguləli səsi vardı. Hər aşıqda elə zənguləyə mən təsadüf eləməmişəm. Yəni, xüsusən onun Qaraçı havasındakı zəngulələri elə bir ki, bizi həm ortası ilə birləşdirir, həm də Urmiya ilə birləşdirir. O zəngilənin tərkibini mən deyərdim ki, nə Azərbaycanda, yəni nə Göyçədə, nə də Borçalıda mən görməmişəm. O sırf Fəthullah, Aşıq Fəthullah'a məxsus zəngilələr idi. Bir baz safa yerdi mülkü Dağıstan. Bacalmır oradan nə sultan, nə xan. İtləri cəllat kimi alırcan. Namus bizim yerdə, bizim yerdə. Dedi Göyçənin çobanı mənəm, ay ön yıxılmasın. Gör hələ o ali adamları nə təridir. Anələ Məhəmmədin təridin, ey belə yatirdin, ey. Məhəmmədin təridin, yatirdin, Beş-üç aşıqdan biridir dastan danışım. Dastanı bilməyən aşıqlar, orada ədəb ərkanlar var, orada çox böyük o değişmələr var. O değişmələri hər aşıq yerinə yetirə bilməz. Aşıqda ilk növbədə səhnə mədəniyyəti olmalıdır və bu Fəthullah üçün xasdır. Fəthullah böyük məclislər keçirdi. Göyçədə də olanda, burada da bu günlər keçiririk. Həmişə də o məclisin qalibi olubdur. O məclisdə neçə aşıq olsun, orada Fəthullah öndə duran sənətkarlardan biri olubdur. Ləhcəsi şirin, söhbəti şirin, ondan sonra yeri yerində danışmaq, yerində bilmək, söhbəti yerində eləmək, harda hansı söhbət eləmək, hətta hamısını o ustalıqla bilir. Bu aşıq sənətinə məxsus bir keyfiyyətdir. O Fəthullahın demək ruhuna hopmuş, ruhunda yetişmişdir və onun özü də bir sıra aşıqlar yetişdirməkdədir. Mən elə arzu eləyərdim ki, Fəthullah daha çox şəhidlər yetişdirsin. Mən əsmərəm, nasaq yoxdur dilimə, şarə yoxdur haqdan gələm ölümə. Səni bağlayıb aparacam elimə, səni də özümə mal eylərəm mən. Aşıqalı deyib gəldiyinlə, vallah mənim heç ölümə də yaxın gələnməsə. Əvvələ aşıqalı təbək gətdi birinə, elə sıqırmış həm o yadigar kərimə. Ələ göz, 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 ələ göz. Allah sən belə yaxın gələ bilməzsən mənim ölümə.
Az yaxın gələ bilməzsən mənim ölümümü, aparıb özümə mal eylərəm. Məni aparıb özümə mal eylərəm. Mənəm sənə qurban, ay şirindir. Bu günün özündə də, yəni o cavanlıq eşqi ilə öz zəngülələrini yenə də vurur, sazı yenə də sərrast çalır. Havacatlarımızın zəngin havalarını demək olar ki, əksəriyyətini yüksək səviyyədə ifa eləyir və eyni zamanda o havaların gözəl təqdim eləməyi bacarır, oxumağı bacarır. Ustadlardan gələn sözləri çox mükəmməl, öyrəndiyi sözləri mükəmməl də təqdim eləyə bilir. Baxmayaraq ki, çox ağırıdır, qaçqınlıq, sürgünlük, vətəndən, evdən, eşikdən, müqəddəs qəbirlərdən, müqəddəs torpaqlardan ayrılmaq. Amma Gəncəyə də gələndən sonra yenə də zəngin bir mühitə düşdü. İstər bir tərəfdən Kəlbəcər aşıqlarının orada məskunlaşması, bir tərəfdən Gəncənin özünün ab-havası, aşıq mühiti, bir yandan Qazax, Toz və Azərbaycanın digər bölgələri ilə təmaslar, bədii gecələr, dastan gecələri, aşıq gecələri və bu gecələrin içində mən deyərdim ki, zaman-zaman biz Fəthullahı görürük. El obalarında Göyçə gülü niyə çalınmır? Ulu Göyçə. Qorqud soraqlı, Ələsgər, alı nəfəsli elləri olan, min illərin yaddaşını, sir sorağını özündə yaşadan Göyçə. İndi yaylaqlarında binə çadır qurulmayan, neçə vaxtı başı yığınaqsız qalan bulaqlarının suyu içilməyən Göyçə. Ulu Göyçədəki yurtların, oba oymaqların gözü yollarda qalıb, övladları gedən yollarda. Yağan yağışların, ötən quşların, çaxan şimşəklərin, əsən yellərin, durnaların qərib səsində axtarırsan öz övladlarını Ulu Göyçə. Sən heç belə olmamışdın, anamızın anası Göyçə. Havası, suyu dərdimizə dərman, torpağını sümüyümüzün yiyəsi sandığımız Göyçə, sən də qürbətdə qalarsanmış. O yerləri, o gözəl güşələri, o sərin bulaqları, o belə biri-birindən əzəmətli yaylaqları görəndə adam istər-istəməz o dövrü xatırlayanda bugün çox ağrı acı keçirik. Göz biz nələri itirmişik. Doğma Göyçəmizi itirmişik, abidələrimizi itirmişik. Gözəl bulaqlarımızı, gözəl biçənəklərimizi itirmişik və o cümlədən çox böyük ozanlarımız orada uyuyur. Dədə Ələsgər başda olmaqla Aşıq Alı, Ağaşıq, Alçalı Məhərrəm və Aşıq Talıb, Aşıq Fəthullah. Mən elə bilirəm ki, bu ömrünün bu ahıl çağında, bu yetkin çağında gənclərə də özünün bildiklərini, özünün sinəsində olan dastanları, çox gözəl suxanvərliyi var, çox gözəl və şəhərlərinə çox rəğbətlə yanaşır, hörmətlə yanaşır. Və Gəncədə fəaliyyət göstərən istər Gəncəli cavan aşıqlar, istər Kəlbəcərdən gələn, Göyçədən gələn məskunlaşanlara çox böyük qayğı ilə. Özdə həmişə, hər gedəndə də mən Gəncədə Aşıq Fəthullah ilə görüşürəm, çox səmimi görüşürük. Və mən arzu edirəm ki, bu görüşlərimiz haçansa və yuxularımız kimi için olsun. Biz haçansa Göyçədə görüşək. Biz haçansa yolumuzu Qarabağdan salaq, gedək Şuşamıza dəyək, yəni bu sazla, bu sözlə, bu möhtəşəm dastanlarımızla toylar olsun, aşıqlarımız orada olsun və başda eyni zamanda bugün haqqında söhbət açdığımız Aşıq Fəthullah. Mükafat demirəm dünya malına, elm məhəbbəti mükafatımdır. Yaxşı bax könlümün cəhcəlalına, hər insanın ülfəti mükafatımdır. Dünyada qalandı dünyanın varı, qızıl torpaq güdər hər xeyri karı, elin gözəlinin namusu, arı, oğlunun qeyrəti mükafatımdır.
Koroğlu nərəsi, Nəbi dəstəsi, Nizami dühası, Məhsəti səsi, Füzuli nalası, Vurğun nəğməsi, Ələsgər fitrəti mükafatımdır. Bakının müxtəlif tədbirlərində görmüşəm, aşıq festivallarında görmüşəm. Nə qədər gözəl, nə qədər şövqü, səsi, oynamağı, oynatmağı, boğazındakı xalların cavanlara məxsus olmağı məni bu gün də sevindirir. Aşıq Fəthullah bu gün də cavan aşıqlarımızdan biri kimi fəaliyyət göstərir. Baxmayaraq yaşı 75'dir. Amma onun sənətkarlığı, dastan bilmək qabiliyyəti, dastanları oxuculara, dinləyicilərə gözəl çatdırmaq istedadı az adamdadır. Harada Aşıq Fəthullah kimi aşıqlar bu zat adam gedə, qulaq asa, ləzzət ala, gözəl dastan danışan, dastanları oxuculara gözəl çatdıran ustad aşıqlarımızdan biri kimi o kişinin yeri mənim ürəyimdədir. O kişinin məhəbbəti mənim ürəyimdədir. Bu günün özündə də harada görüşəndə qardaş kimi görüşürük, dost kimi görüşürük. Çünki onun varlığı sazdan, sözdən yoğrulub və bugün də sazla yaşayır. Neçə ömrü var, o sazla da yaşayacaq. Aşıqalı Ağrı dağın dibinə yaxınlaşır, baxdım deyir şaqqıltı gəl. Geyir döndüm deyir 5 nəfər qaçaq əlində silah. Neyniyim, pulumu alacaqlar bu qədər qazan, ya taxırda Bəstixan xanımı alma. Ya Əli Elif deyir, dal deyiləndim bir qay, ya sazın deyir burasını çıxartdım. Hə, silahları əylənin, əyləndilər, silahları tökün. 5 il nə deyir silahını tökdürdüm anasının südünə. Ant verəndən sonra deyir çıxdım. Hə, bu aşıq imiş. Bu bizim 5 silah. Aşıq irəli gəl. Bəli, bu Ağrı dağında 3 dənə nişanə var. 3 patron ayırmışam. Əgər onun üçünü tapdın, sənə kömək eləyib çatdıraram mənzilinə. Tapmadın, neçə patronu tapdın, onu sənin başına vuracam. Allah deyib dedim, əşi qoy görüm. Belə havalanı fərşüdünə qalxmısan, havalanı fərşüdünə qalxmısan, dağların sultanı yarayında ey bala ölürəm, ay sana ölürəm, ay gedəl ölürəm. Baharın payızı olar zümrüsüdayın, baharın payızı olar zümrüsüdayın. Eşi olmaz senler karaylıdayın. Bala sana gedem, bala bala. Eşi olmaz senler karaylıdayın. Alaylay, alaylay, balay, sana alaylay, gedem alaylay. Ay gülüm, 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 gülüm. Havalanıb ərş üzünə qalxmısan, dağların sultanı nər Ağrı dağı, payızın, baharın olar zümrüsüdən əksi olmaz səndən qar Ağrı dağı. Xan yerinə xan atlanar, xan düşər, ləşlər vursan mahallara qan düşər. Hər dağdan irəli sana gün düşər, əgər tez açılsaz dan Ağrı dağı. Dedi aşıq, dedi bəli, dedi patronun biri getdi. İndi dedi o birini tap görüm, dedi qulaq az. Her dağdan ileri sana gün düşer. Eğer tez atılsa
baladayı balad sana gedək balad. Dövrünün en güzel, görkemli sənətkarlarından biridir Fəthullah. Bugün də, dünən də belə olur. İnşallah Fəthullah nə qədər yaşayır, Allah'ın verdiği ömrü, onu mən bilirəm ki, o sənəti yaşadacaq, o sənəti yenə qoy inkişaf elətdirsin, gələcək nəsillərə ötürsün. Mənəvi dəyərlərimiz min illərin sazağından qoruna bilən babalardan qalan saz söz əmanəti türk coğrafi məkanından qat-qat geniş olur. Bu dəyərləri urbatla qoruyub saxlayanlar da təkcə doğulduğu yurdun yox, o geniş mənəvi məkanın övladlarının qəlblərində yaşayır. Sevilib, sayılıb, tanınıb və fiziki yaşından qat-qat artıq bir ömrü bugün də yaşamaqdadır. Aşıq Fəthullah Göyçəli də mənəvi dəyərlərimizi, dastanlarımızı, deyimlərimizi yaşadan ustad sənətkarlardandır. Fəthullah, mən görmüşəm ki, bütün havaları, tək, tutaq ki, müxəyi olsun, indi oxunmayan bəzi havalar var. İrəvan çuxuru, çətin havalardır bunları, yurt yeri, bunları çox gözəl oxuyub həməşə mən görmüşəm, sifariş veriblər məclislərdə ki, Aşıq Fəthullah ən çətin havaları sifariş veriblər, ondan məharət öhdəsindən gələ bilibdir. O bir məclisdə oxuyurdu, bir neçə demək aşığın orada çıxışı var idi, orada Fəthullah çox gözəl oxudu. Mən elə həmən axşam bir şeir yazmışdım. Elə bildim qocalıbsan ha qardaş, sən mətləbi andıranda ayıldım. Bu sənətin şahı mənəm deyənə, bu sənəti dandıranda ayıldım. Bir azmanın çiçəklənən eşqini, nəzmə çəkdim diləklənən eşqini, usta daşır şimşəklənən eşqini, nadanlara qandıranda ayıldım. Ötüb getdi göyçə yurdun dəmləri, əldən verdik o ilahi çəmləri. Dərd içində sızlayanda simləri, tufan qopub sındıranda ayıldım. Bal bələndi nəğmələnən dilinə, əl çatmadı, ün yetmədi zilinə. Meydan keçdinlər oğlun əlinə, maya keçib gen duranda ayıldım. Kimdə gördüm mən bu eşqi həvəsi, bu səs deyil, bu bir tanrı tövbəsi. Fəthullahın o tüstürən nəfəsi, mən Eldar yandıranda ayıldım. Babalar daş qaya üstündə iz qoyur, bu iz xalqın tarixinə dönür. İz var qəlblərdə, ürəklərdə qalır, mənsub olduğu millətin mənəviyyətini yaşadır və bu iz bəzən daş qaya üstündəki izlərdən uzun ömürlü olur. Dədə Ələsgərin dilində danışan tək-tək adam tapılar, onun qəlb oxşayan kəlmələrini bilməsin. Və Dədə Ələsgər onun doğmaları ilə bağlı ozanların, sənətkarların qoşduqları elə dastanlar var ki, bugün sevilə-sevilə dinlənilməkdədir. Onlardan biri Dədə Ələsgərin qardaşı Məhəmmədlə bağlıdır. Bir də Aşıq Fəthullahın gözəl cəhətlərindən biri ustad, şagird ənənəsini yaşatmağıdır. O Aşıq Talıbdan dərs alıb. Aşıq Talib deyirdi ki, dilimin əzbəri andım amanım, daha sağlığına yoxdur gümanım, ölüb Ələsgərim ütüm mənim, dolanıram heç bir yan tapmıram. O həzrət Fəthullahda var. Aşıq Fəthullahın ustadı Aşıq Talib olur. Aşıq Talib da Aşıq Ələsgərin kiçik oğludur. Mən Aşıq Talibi görmüşəm. Onun sürəsində çörək gəlmişəm. Söhbətinə qulaq asmışam. Elə bil ki, Aşıq Fəthullahın özü kimi mən də ondan dərs almışam. O Aşıq Ələsgərə ən çox oxşayan Aşıq Talib idi. Bunu Aşıq Fəthullah da təsdiq edir. Və Aşıq Fəthullahın bugün usta şagird ənənəsini saxlaması, yaşatması da özü də bizim üçün qənimətdir. Özü də bizim üçün çox qiymətlidir. Ona görə ki, Aşıq Ələsgəri kim görür? Aşıq Talibi kim görür? Göyçənin ustad aşıqlarını kim görür? Əsədi kim görür? Və ələxir bunların sayını çoxaltmaq. Onlar hamısı bəxtəvər adamlardır. Çünki görkümləri görürlər. O adamları görürlər ki, onun hərəsi bir tarixdir. Şah İsmail Xatay da, Nadir Şah da, Əmir Teymur da, Göyçədə olanda, aylarla Göyçədə qalanda elə belə qalmamışdı.
onları böyük sənət, böyük sənətkarlıq, böyük torpaq, müqəddəs ocaq yaşadırdı və biz də bugün onların adından, şöhrətindən istifadə edirik. Onlardan biri də Aşıq Fəthullahdır. Ona eşq olsun deyirəm, ona salam olsun deyirəm. Çünki Aşıq Fətullah istənməli, sevilməli bir adamdır. Məclislər yaraşıqdır və məclislər yaraşığı olaraq yaşamanı o bir Allahdan arzu edir. Bu yaxınlarda Dərnəgül əyləncə mərkəzində Aşıq Fətullah Göyçəlinin 75 illiyi ilə bağlı tədbirdə aşıq sevərlər təkcə yubiləri təbrik etmədilər. Göyçəsiz, göyçəli bir gecəni yaşadılar. Yığıncaq iştirakçıları bildirdilər ki, Göyçə coğrafi məkanın müvəqqəti işğal altında olsa da, Göyçə folkloru, Göyçə aşıq sənəti Aşıq Fətullah kimi ustad sənətkarların sayəsində yaşamaqdadır. 88-ci ildən bugünkü günə qədər təxminən 26 il keçibdir. Öz sazında, sözündə, laylalarında Aşıq Fətullah qədər Göyçəmizi kütləvi şəkildə təbliğ edən, onu insanlara əyani şəkildə çatdıran, deyərdim ki, az adam olubdur sənətkarlardan. Düzdür, kitablar, zadlar öz yerində yazılıbdır, amma məclislərdə 26 ildir Göyçəmizi yaşadan Fətullah. Ay yeri yeri yerin ay bizim elli, özüm sana kurban ay şirinli, ay şirinli. Bu gecə Göyçəllər üçün çox əziz və mötəbər bir axşamdır. Aşıq Fəthullahın belə məşhurlaşması təsadüfi hal deyil. Çünki Göyçə aşıq mühiti, Göyçə aşıq məktəbi hələ çox əvvəllər 15-ci əsrdən başlamışdı və böyük sənətkarlar yetişmişdi. Ağ Aşıq Allahverdi, Aşıq Alı və Ələsgər zirvəsi, eyni zamanda Musalar, Aşıq Musalar və başqa sənətkarlarımızın bugün yenə deyirəm varisi Aşıq Fəthullahdır bugün. Abelen aşık ayılı sana kurban, ay aşık ayılı sana kurban, gel eyleme bağrımı kan, bağrımı kan, kadanalım, kadanalım. Elden uçtu tülay çayırlar, elden uçtu tülay çayırlar, sarda şahidi yalan oldu, yalan oldu, kadanalım, kadanalım. Dağ başındaki olmuşam, özümü yolmuşam, özümden söz almışam, özüme yol gedirəm. Bugün biz Göyçəllər doğrudan da Aşıq Fəthullahın bu məclisində özümüzü görürük, Göyçəmizi görürük. Aşığın qədir qiymətini bir daha yadımıza salırıq. Nə bilirsən fikrini çəkmirəm. Gecələr gəlirsən yuxuma Göyçə, şirin yuxusundan kəm alanların hamıdan çox çırpayma Göyçə. Dünyanın gözü göy gölü Göyçək. Dərdim çox böyükdür, gəl mənimlə çək. Qoy basın bağrıma körpə balam tək ətrim ətrinə qarışsın Göyçə. Zamana bəd gəldi, dəşdi devrəm. Bax millətin qucağından dağıldı tamam.
Sana qəmli nəğmə yaraşmırıran oxuma, oxuma, oxuma Göyçə. Əgər bu cadan xəstən özün ol pənə, eymez demək həday olan qızla gəl. Şəfa dərmanı gözün ver Allah. Şəfa dərmanı gözün ver Allah. Qoyraşdı barın bir babası. Amandı ay eller aman. Aya Göyçəliyə toxunmayın. Hər əhvalı olub yaman Göyçəliyə toxunmayın. Xanımandan kölə düşüb, qış borana elə düşüb, qərib qürbət elə düşüb Göyçəliyə toxunmayın. Orada sözü tutulmayıb, harayına çatılmayıb, qəm kərvanı tutulmayıb Göyçəliyə toxunmayın. Kişiləri qeyrətlidir, qadınları ismətlidir. Bax, sürfələri qiymətlidir Göyçəliyə toxunmayın. Ustad görmüş sənətkarlar bugün də elə bilirəm ki, bizim saz aləminə, saz dünyamıza vacibdir, lazımdır və belə ustadların qulluğunda durmaq, onları gənc nəslə çatdırmaq, tanıtmaq bizim də və əlaqədar həm televiziyaların, həm də təşkilatların borcudur. Mən onu təbrik edirəm 75 yaşı münasibətilə. Ən gözəl arzularımı bildirirəm ona saz aləmində, o uğurlarla bir yerdə. Yenə də arzumda qalıram ki, gün o gün olsun Aşıq Fəthullah bizi Göyçəyə, Nərmanlı kəndinə qonaq çağırsın. Biz öz yurdumuza qayıdaq, öz torpağımıza qayıdaq. Yəni, mən demirəm ki, şəxsən mən gedim orada yaşayım. Qoy mənim millətim geçsin orada yaşasın. O torpaqları bizim olsun. O yaylaqlar vaxtı ilə Göyçənin üstü dağlar, Fəthullahın oxuduğu kəndin üstü dağlar. Bütün Azərbaycanın, Qarabağın, Qazağın, Gəncənin, Tovuzun yaylaq yerləri idi. Bütün hamısı bizdən gedib onun. Mən istərdim ki, Fəthullah yenə Göyçə gölün kənarında, o kəndlərdə, Nərmanlıda, Ağbulaqda, Şişqayada, bütün o kəndlərin hamısından səsi gəlsin, səsi ucalsın, toylar eləsin. Fəthullah və Fəthullah kimi aşıqlarımız, digər aşıqlarımız, sənətçilərimiz, el oğullarımızın qoy səsi oradan yüksəlsin. Bu daş mənim öz daşımdır, öz tarixim, öz yaşımdır. Qaya məğrur qardaşımdır, onun səsi sorağıyam. Bu yol mənim öz yolumdur, o tay, bu tay sağ solumdur. Xəzər sinəm, kür qolumdur, Xan Arazın fərağıyam. Seçməliyəm tükdən tükü, ağırdı çiynimin yükü. Köküm Dədə Qorqud kökü, Qaraca oğlan bulağıyam. Deməsinlər gəldi gedər, keçirmərəm ömrü hədər. Öləndə də qəbrim qədər, Azərbaycan torpağıyam. Ömür gödəkdir, imkan vermir. Amma arzular hər birinizdə oldu ki, məndə də çoxdur. Mən istəyərdim ki, Aşıq Ələsgəri məzarı başında, Akilsədə, Göyçənin müqəddəs yerlərində, Miskin Abdal ocağında, o müqəddəs yerlərdə mən Aşıq Fəthullahın səsini eşidim. Yığılaq, hamımız bir məclis keçirək, Aşıq Fəthullah'a orada qulaq asaq. Mübarək Göyçə adının nəinki tarixdən, Qafqaz coğrafi məkanından silinməsinə imkan verməməliyik. Bu mahalın yurtlarında əzəli övladlarının Göyçə adət-ənənələrini yenidən yaşatması üçün çalışmalıyıq. Nə qədər Göyçəlilər, Aşıq Fəthullah kimi ustad sənətkarlar yaşayır, Göyçə də yaşayır və Göyçəyə qayıtmaq ümidi də yaşayır.
Müzik